Şəkərli.tv. Şəkərli diabetin yaranma səbəbləri çoxdur, çünki polietiyoloji çox sərhli bir xəstəlikdir. Daha çox toplumda gördüyümüz tip 2 diabetin səbəbi genetik yaxınlıqdır. Yəni, ailəsində, yaxın əqrabılarda olan bir irsi meyillik insanlarda şəkərli diabetin yaranmağının səbəbidir. Eyni zamanda burada stres, oturaq həyat tərzi, hərəkətsizlik, karbohidratlarla artıq miqdarda qidalanma şəkərli diabetin yaranmasında da təsir edən amillərdən biridir. Yaşlanma faktoru insan yaşadığı şəkərli diabetinə bir az da yaxınlaşır. Stres çox böyük faktordur. Müəyyən genetik faktorlar, genetik amillər, gen təhlilləri ilə araşdırdığımız spesifik diabet tiplərinə bağlı ola bilər. Bəzən mədaltı bəzinlə bağlı bir xəstəlik olduğu üçün mədaltı bəzin cərrahi xəstəlikləri, onkoloji xəstəlikləri, qalxan mədaltı bəzin çıxarılması, cərrahi əməliyyata məruz qalması da şəkərli diabetin yaranmağına səbəb ola bilər. Yəni çox çeşidli, çox səbəbli xəstəliklər qrupudur. Ağırlaşmalar isə iki formada böyütülür. Xroniki ağırlaşmalar və kəskin ağırlaşmalar vardır şəkərli diabetin. Kəskin ağırlaşmaları şəkər düşüklüyü, hipoqlisemiyalar, şəkərin yüksəlməsinə bağlı diabetik ketosidoz, hiperosmolar linkotik komalardır. Daha qısacası bunu söyləyə bilərik. Xroniki ağırlaşmalar daha çox gördüyümüz, bəzən xəstələrdə ağırlaşma ilə daha çox gördüyümüz kiçik və böyük damarları zədələdiyi üçün bu damarların zədələnməsinə bağlı mikro və makrovaskulyar ağırlaşmalar dediyimiz problemləri görürük. Makrovaskulyar ağırlaşmaları infarktlar, yəni ürək damarlarının zədələnməsinə bağlı, periferik damar xəstəlikləri, ayaqların amputasiyasını tutmuş qanqrenasına aid bir çox xəstəlikləri özünə birləşdirir. İnsult, beyin zədələnmələri, beyin damarları xəstəlikləri misal çəkə bilərik. Mikrovaskulyar ağırlaşmalar daha çox göz, diabetik retinopatiyalar, neuropatiyalar, yəni sinirlərə bağlı problemlər və böyrək xəstəliklərinə bağlı diabetik nefropatiyalara göstərmək olar. Diabetin az rast gəlinən, az danışılan bəzi ağırlaşmaları da var. Bu, kardiyak autoimmun autonom neuropatiyalardır, diş əti xəstəlikləri və bir çox. Demək olar ki, bütün ixtisas sahibi həkimlər diabetlə barıqlıdır. Çünki diabet bütün orqanizmin, bütün toxumlarını, bütün damar daxil olan, bütün sistemləri zədələyən bir xəstəlikdir.